Allah bizi gözləyir hər an, hər yerdə, hər şəraitdə, hər fürsətlər yaradır bizim üçün, hadisələr törədir. Hamısının içində bir qapılar var, o qapıdan qayıdasan, orada bir sıxıntıya düşəsən, əlün hər şeydən məcbur üzülə görür ki, biz öz iradəmizlə əlimizi üzmürük hər şeydən. Həkimə Allahdan çox güvənirik. Allah gətirir xəstəliyimizi elə bir vəziyyətə salır ki, görürsən, yoxdur, həkim bacarmadı. Əməliyyatdır, odur, nəyi yoxladılar alınmadı. Allah verəcək şəfanı, amma o bizim Allahdan başqa getdiyimiz, ümid bağladığımız qapıları özü görür, biz eləmirik, biz eləyə bilmirik. Bizdən məcbur o qapıları bağlayır ki, mənə tərəf gəlin, məndən istə verim. Hər şey mənim əlimdədir, bunu başa düşməlisən. O sıxıntılar bəzən bizə başa salır. Bəzən çətinliklər yaradır, gözləyir orada bizi. Ki orada mənə tərəf qayıt. Biz qayıdaq Allaha tərəf. O çətinliyin içindən baxa bilsə insan o eynə ilə ki, məni bilsən nə qədər çox istəyir Allah.